Salam əziz YouTube izləyicilərimiz. Bugün sizə hazır iki obyekt təqdim edəcəm. İki obyekt ikisi bir yerdə satılır. İkisinin bir yerdə arendası 800 manatdır. Qiymət çox münasibdir. 6 bərbər işləyir burada. Yarım zirzəmidir. Gördüyünüz kimi balaca fortiskalar da var. Stil sistemi mərkəzidir. Gördüyünüz kimi bu obyektdir. Xaqlarda yerləşir. İki obyekt bir yerdə. 30 kvadratdır sənəddə. 130 mindir. 800 manatda arendadır. Gəlişli-gedişli yerdə yerləşir. Ümumi 5 otaqdan ibarətdir. Ümumi sahəsi 74 kvadratdır. Obyektin hər iki qabaq hissəsi kupsası var. O birisi obyekti də çəkəcəm. Keçidirə o bir obyekti. Bu obyektimizin ikinci hissəsidir. Gördüyünüz kimi 500 manat bayaq ki, bərbərxana idi. 300 manat da buradır. İkisi bir yerdə satılır. 800 manat arendadır. 130 min qiyməti var. 30 kvadrat kupsalıdır. Yarım zirzəmidir. Qiymət aşağıda qeyd edəcəm. Zəhmət olmasa kanalımızı like edin, abunə olun, yeni videolarla tanış olun.